Dostlar, yenidən sizi Citycar avtomobilin yanından salamlayıram. Ramin, səhifəyə o qədər maraqlı suallar gəlir ki, biri yazıb ki, ən çox yazılan ki, qardaş, bu reklamsız maşını yoxdur. Yəqin qardaş arası gedir, istəmir ki, kimsə bilsin ki, onu Citycardan götürür. Bəli, bizə reklamsız avtomobillərimiz də mövcuddur. Bax, hal-hazırda proqram bu. Nə avtomobillərimiz var orada bizim? Məsəl üçün, bu dəqiqə bizim yanımızda göstər. Bax, biz buradayıq və bizim ətrafımızda olan maşınlar BYD Destroyer var, Tesla modeli var. Özdə bu Tesla modeldə məhz reklamsızdır. Hə, qırmızı rəngdədir. Orada maşınlar çoxdur və bir də ki, maşının klassına görə qiyməti dəyişir. Elə çox fərq eləmir. 20 qəpik, 30 qəpik, 40 qəpik, ən çox desən 49-50 qəpik arasıdır bizə qiymətlər. Tesla model 46 qəpikdir. 46 qəpik. Bəli. Məsəl üçün, BYD Destroyer 34 qəpikdir. Yəni dostlar, belə fürsəti qaçırmayın. Bax, siz nə paklanma dərdi fikirləşirsiniz, nə avtomobili yuduzdurmaq, heç bir şey, heç bir notarusa gedmədən, rentekara yaxınlaşmadan, mobil tətbiqi, yüklüsüz telefonunuza bütün tələbləri yerinə yetirsiniz və baxırsınız sizə yaxın ərazidə harda avtomobil var və gedib yaxınlaşırsınız. Artıq avtomobilin yanına yaxınlaşanda sizə yol vərəqəsi verilir ki, siz rahatlıqla avtomobilinizi idarə edəcəksiniz. Citycar, ona görə də dostlar, bundan asan variant sizin üçün ola bilməz. Siz də qoşulun, istifadə edin. Nə deyirsən? Çox rahatdır, çox mükəmməldir. Özə mən də sizə deyim ki, bax bu Toyota Corolla 29 qəpikdir. 29 qəpikdir. Hə. Onda dəqiqəsi 29 qəpikdən getdi. O da sürsən sürmən getdi. Davay.